Göyçay rayonunda bıçaqlanma hadisəsi olub. Hadisə dünən axşam Göyçay şəhərində qeyd alınıb. Rayon sakini Hüseynov Fərid Rızaoğlu, həm yerlisi Məmmədov Vüsal Elçin oğlunu bıçaqlayıb. Ağır xəsarətlər alan Vüsal Məmmədov Göyçay rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Hadisənin hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Faktla bağlı Göyçay rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.